Türk dünyası limon Türk'ün bayrağı var. Limon Türk'ün bayrağı var. Yüreği Türk idi, kolu Türk idi, Allah'a uzanan yolu Türk idi, senin apardığın ulu Türk idi. Qaytar əmin bəyi, qaytar ilahi. Göz yaşım içimi qoyusun, apar. İçimdə qalanan bu yası apar. Ya apar bu xalqın hamısını apar. Qaytar əmin bəyi, qaytar ilahi. Məhəmməd Əmin Rəsulzadə, Müsavat Partiyası, Məhəmməd Əmin Rəsulzadənin silahdaşları yox yerdən bir dövlət yaratdılar. Cənubi Qafqazın 114 min kvadrat kilometr ərazisində, Cənubi Qafqazın əksər ərazilərində Azərbaycan Xalq Cümhuriyyətini, Azərbaycan Türk Cümhuriyyətini qurdular. Elə bir cümhuriyyət qurdular ki, bu cümhuriyyət bütün müsəlman şərqində ilk dövlət idi, ilk respublika tipli, ilk demokratik dövlət idi. Bugün İlham Əliyev çıxış eləyərək bildirir ki, güya Azərbaycan onun atasının dövründə, Heydər Əliyevin hakimiyyəti dövründə qüdrətli bir dövlətə çevrilmişdi. Halbuki 1987-93-cü illərdə Heydər Əliyevin hakimiyyəti dövründə, Əliyevlərin hakimiyyəti dövrünə fasilə verilən həmin 6 ildə Azərbaycan cəmiyyəti çox böyük nailiyyətlər əldə etdi. Həmin dövrdə Bakının, Sumqayıtın, Gəncənin, Azərbaycanın bir çox şəhər və ərazilərinin ermənilərlə şərik şəhərlər olmasının qarşısı alındı. Bu ərazilər azad edildi. Heç bir ölkədə, heç bir Sovet Respublikasında hər hansı bir şəxsin adına 2 ya 3 şəhər, rayon yox idi. Ancaq Azərbaycanda, Bakı şəhərində bir Şamiyan rayonu, Göranboy ərazisində bir Şamiyan rayonu mövcud idi. Qadim Xan kəndi Stepanakert olaraq yenə də Şamiyanın adına səsləndirilirdi. Və bugün də ermənilər Xan kəndimizi Stepanakert adlandırmaqdadır. Bütün bunlar məhz həm də Heydər Əliyevin hakimiyyəti dövründə həyata keçirilib. Məhz Heydər Əliyevin hakimiyyəti dövründə Bakı şəhərində Bakını işğal etmiş, 31 martda Bakıda Türk qırğını, müsəlman qırğını törətmiş Şamiyana heykəl ucaldılmışdı. Yəni, belə bir adamların güya Azərbaycan dövləti üçün əhəmiyyətli işlər gördüyünü iddia etmək sadəcə gülüncdür. Azərbaycan xalqına Məhəmməd Əmin Rəsulzadə, Azərbaycan Xalq Cümhuriyyəti, Əbülfəz Elçibəy 91-ci ildə bərpa etdiyimiz Azərbaycan Respublikası nə qədər pislənilsə də, nə qədər bunlar Azərbaycan xalqının gözündən salınmağa çalışsa da, Azərbaycan xalqının ürəyində yenə Rəsulzadə sevgisi var, Azərbaycan xalqının amalı yenə də demokratiya, yenə də azadlıq amalıdır və Azərbaycan xalqı iki dəfə böyük çətinliklərə, imperiyaların maraqlarının Azərbaycanda toqquşmasına baxmayaraq cümhuriyyət yaratmağa, demokratik respublika yaratmağa nail olub və mən əminliklə deyirəm ki, bizim də iştirakımızla, Müsavat Partiyasının da öncüllüyü ilə biz üçüncü respublikamızı da quracaq və Azərbaycanda demokratik bir respublika yaratmağa nail olacaq. Sağ olun. Məmləkəti artıq 25 ildir azad olan bir ölkənin qurucu liderinə bu kətdən başqa heykəl qoyulmadı. Məmləkətimiz heykəllərlə doludur. Adamlar anlamırlar ki, çox heykəllərlə tarixdə qalmaq olmaz. Çox heykəlləri ancaq polis gücü ilə qorumaq olar. Rəsulzadənin bir heykəli var, amma müqəddəsdir. Onun yeri millətin qəlbindədir və bu heykəlin kölgəsi yüz minlərlə Azərbaycan vətəndaşının içərisində yaşayır. Rəsulzadə və onun həmfikirləri görəvdə olanda, hakimiyyətdə olanda millətə xidmətin nümunəsini göstərdilər. Biz dəfələrlə həm yazılarımızda, həm çıxışlarımızda Azərbaycanın baş nazirinin, Azərbaycanın nazirlərinin, parlament üzvlərinin millətə xidmət etmələrinin öz mallarını və canlarını, zaman-zaman topladıqları mülkiyyətlərini necə millət yolunda sərf etdiklərini sizə demişik. Amma onlar
bugünkü Əliyev rejimi kimi Azərbaycanın sərvətlərin toplayıp Panamada, nə bilim, offshore şirkətlərdə, offshore hesablarda saxlamayıblar. Onlar öz malların, öz mülklərin, öz sərvətlərin milli dirilik uğrunda sərf ediblər və onlar bugün cismani olaraq diri olan Azərbaycanı idarə edənlərdən daha diridilər, daha canlıdılar, daha millidilər. Bu yol şərəfli olduğu üçün, insanlığa, millətə xidmət yolu olduğu üçün nə qədər keşməkeşli olursa olsun, nə qədər məhrumiyyətlərlə zəngin olursa olsun, millətimizin seçilmiş övladları bu yolda gedirlər. Biraz əvvəl mühacirətdə, sürgündə həyatını dəyişmişlərdən, o dünyaya getmiş bizim şəhidlərimizdən danışdıq. Bugün də Cumhuriyyət dəyərləri üçün, azadlıq və ədalət üçün mübarizə aparan dostlarımız var. Onların bir çoxu bugün həbsxanalardadır. Siyasi məhbus həyatı yaşayırlar. Amma öz amallarından bir addım da geri çəkilmirlər. Çünki bilirlər ki, onların amalı millət amalıdır. Millətə xidmət amalıdır. Və yalnız bu amalla yaşayanlar həyatda qalib olurlar. Necə ki, onlardan biri artıq o siyasi girovluqdan xilas olaraq gəlib və aramızdadır. Xədicə xanım alqışlayıram. Biz özümüzə, millətimizə inanırıq. Biz nəinki siyasi girovluqda olan digər əqidə dostlarımızın da azad olunmasına nail olacağıq. Biz millət olaraq sizinlə birlikdə, hamımız birlikdə, bütövlükdə Azərbaycanımızı da azad eləyəcəyik. Azadlıq! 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 Bir çoxları qısqanclıqdan, bir çoxları sadəlövlüklərindən deyirlər ki, onsuz da Çar Rusiyası dağılanda Azərbaycan azad olacaqdı. Həmin bu qurucu babalarımızın xidmətlərini aşağılamaq istəyirlər. Həmin adamların növbəti dəfə nəzərinə çatdırıram. Əgər o insanların bizim üçün, millət üçün nə etdiklərini indiyə qədər də dərk etməyiblərsə, bugünkü Rusiyanın tərkibində qalan xalqların taleyinə baxsınlar. Dağıstanı, Çeçenistanı, İnguşetiyanı, Tatarstanı, Başqırdistanı düşünsünlər və o zaman anlasınlar ki, o zaman Çar Rusiyasının zamanında Bakının rusiyalaşdırılması, Azərbaycandan qoparılması planı var idi və buna reallığa doğru gedirdi artıq. O zaman Qarabağın və Naxçıvanın bizdən ayrılması planı var idi. O zaman Azərbaycan da həmin o muxtar respublikalardan, o muxtar vilayətlərdən biri ola bilərdi. Amma olmadı. Niyə olmadı? Niyə müstəqil oldu? Ona görə ki, Məhəmməd Əmin Rəsulzadə kimi digər bizim öndərlərimiz həyatları bahasına olsa da mübarizə yoluna çıxdılar və Azərbaycana istiqlal qazandırdılar. Azərbaycan Xalq Cumhuriyyəti qısa bir zamanda 40 min nəfərlik ordu yaradaraq cəmi bir ilin ərzində Qarabağın üzərində Azərbaycanın suverenliyini bərqərar elədi. Bunun nə olduğunu təsəvvür edirsinizmi siz? Bir ilin ərzində o zamanda Qarabağda kermənlər qiyam qaldırmışdılar. Amma artıq 19-cu ildə Qarabağın üzərində Azərbaycanın suverenliyi bərqərar olmuşdu. Bəli, Rəsulzadə hökuməti bu millətin içindən bir halda ki, Rəsulzadə kimi, Əbülfəzel Çibəy kimi liderlər çıxıb, onlar bu millətin bir manatına əyri baxmayıblar. Daha heç kim inandıra bilməzlər ki, korrupsiya bizim ənənədir.
daha heç kim inandıra bilməzlər ki, güya oğurluq bizi ana südü ilə keçir. Xeyr, siz o ənənəni Azərbaycanda yaratmaq istəyirsiniz. Bu yaxınlarda bir diplomatla söhbətim oldu. Mənə dedi ki, biz yaxşı başa düşürük sizi. Siz müasirliyi, mütərəqqi olanı təmsil edirsiniz. Hakimiyyətdəkilər ənənəvidirlər. O elə bildi ki, mən bu sözdən məmnun oldum. Amma mən dedim ki, mən bu yanaşmayla razı deyiləm. Azərbaycan hökuməti qəsdən xalqımıza böhtan atır. Azərbaycan hökuməti qəsdən xalqımıza böhtan atır. Onun elədiklərinin güya bu xalqın ənənəsi olduğunu söylüyür. Nə zaman oldu bizdə büdcə oğurlamaq ənənə? Nə zaman oldu hakimiyyəti bir ailənin əlinə alması ənənə? Nə zaman oldu bizdə korrupsiya, cinayətkarlıq ənənə? Bütün Azərbaycanda hər yerdən Rəsulzadənin adını götürüblər. Uzağan Qaradağ bir lisey var Rəsulzadənin adını daşıyan. Gördünüz bu yaxınlarda mətbuatdan onu da ölkəyə yanaşırlar. Onunla hər cür əlaqələri kəsiblər. Rəsulzadəyə bu ölkədə yer tapılmır, vəsait tapılmır abidə qoymağa. Amma öz abidələrini polis gücünə də qoruya bilmirlər. Ona görə də mən deyirəm ki, ona görə də mən deyirəm ki, baxın, baxın Azərbaycan xalqının qədir bilənliyindən görd götürün. Anlayın bu xalqı, hansını ki heç zaman anlamadınız və heç zaman sevmədiniz. Anlayın bu ədalət sevər xalqı, görün ki, 70 il Sovet hökumətinin, 23 il komünist qafalı sülalə hakimiyyətinin antitəbliğatına baxmayaraq, bu millət Rəsulzadəni bağrına basır. Bu abidənin hər biri yüz minlərlə insanın qəlbindədir. Amma siz tutqada 7 günü 24 saat təbliğat aparırsınız, yalanınızı bu millət qəbul eləmir. Və başa düşürsünüz ki, bugün külli ixtiyar sahibisiniz. Ölkədəki yeraltı yerüstü sərvətlərin hamısına sahibsiniz. Amma bugün də heykəllərinizi qoruya bilmirsiniz. Başa düşün də ayət, keçmiş Rəsulzadə olduğu kimi gələcəkdə Rəsulzadədir. Allah onlara rəhmət eləsin. Parlaq qələbə qazanmış İsa Qəmbər seçki platformasında cəmaata belə bir mesaj yönləndi. Dedi, əgər mən prezident seçilsəm, mən bir prezidentlik müddətində Qarabağı azad edəcəm və ya Azərbaycan üçün şərəfli sülhə nail olacaq. Əgər bunu eləməsəm, mən növbəti dəfə prezidentliyə namizədliyimi irəli sürməyəcəm. Necə də dəqiq, konkret və vətəndaş mövqeyi olan bir prezidentin mövqeyidir. Qardaş, bir nömrəli problemimiz Qarabağ problemi deyil. Bunu sən nə vaxt əl edəcək? Nə çıxışlarında var, nə bir sözlərində var ki, bunun vaxtı bu qədərdə, bunların səbri nə vaxt gənəcək? 28 may istiqlal günü böyük liderimiz, ümumilli liderimiz Məhəmməd Əmin Rəsulzadənin xalqımıza tövhəsidir. Rəsulzadənin məhsuludur. Müsavat Partiyası Məhəmməd Əmin Rəsulzadənin yaradıcılığının şah əsərlərindən biri olduğu kimi Cumhuriyyətimiz də 1918-ci ilin Azərbaycan Demokratik Respublikası da Məhəmməd Əmin Rəsulzadənin və müsavatın məhsuludur. İnsanlar hakimiyyətin bütün baskılarına baxmayaraq mübarizələrini davam etdirsinlər. O qədər fədakar insanlar heç nəyə baxmayaraq, zindana da göz alaraq qəhrəmancasına, fədakarcasına Azərbaycan xalqının azadlıq idealına, demokrat idealına xidmət edirlər. Bugün də o davam edir. Hakimiyyət bir tərəfdən insanlarını tutur, həbsə atır, digər tərəfdən isə daxili qüvvələrin və beynəlxalq miqyasda xeyir qüvvələrinin təzyiqi ilə azad etməyə məcbur olur. Bu proses davam edir. Heykəllərlə bağlı davam edir. Bugün Cumhuriyyətimizin qurucusu Məhəmməd Əmin Rəsulzadənin, Cumhuriyyətimizin bərpaçısı Əbülfəz Elçi bəyin heykəlləri nadirən tapılırsa Azərbaycanda, istiqlala heç bir dəxli olmayan Heydər Əliyevin heykəlləri Azərbaycanı bürüyüb. Və bu heykəlləri hər yerdə dikməklə Əliyev rejimi öz gücünü Azərbaycana sahib olduğunu, Azərbaycana nəzarət etdiyini nümayiş etdirmək istəyir. Hətta 28 may bayramında da televiziyaların künclərində Heydər Əliyevin portretini göstərməklə bu bayramın onların dəxli olduğunu iddia etmək fikrindədirlər.